Keçmiş şərqi Almaniyada yerləşən Dresden şəhəri 2-ci Dünya müharibəsi zamanı demək olar ki, müttəfiqlər tərəfindən dağıdılmışdı. Müharibədən sonra şəhər kommunist hökuməti tərəfindən qismən yenidən tikilmişdi. 1990-cı ildə ölkə birləşdikdən sonra dövlət dəstəyi və sərmayə şəhərin çiçəklənib sürətlə inkişaf edən sənaye və mədəniyyət mərkəzinə çevrilməsinə kömək etdi. Bələdiyyə başçısının müavini Dirk Hilbert bildirib ki, Dresden və digər şəhərlər Birləşmiş Almaniyanın uğur hekayələridir. Bu şəhər Dresden, Leipzig, Jena uğurla tamamlanan söhtlük dəyişikliyinin əsas nümunələridir. Dresdeni Qərbi Almaniyanın sənaye mərkəzi olan Dortmundla müqayisə edək. Şəhərin işsizlik səviyyəsi 12,4%-dir. Bu göstərici, ölkənin işsizlik səviyyəsindən 2 qat artıqdır və şəhərin milyonlarla dollar borcu var. 1990-cı ildən bəri Dortmund kimi qərbdəki icmalar keçmiş şərqi Almaniyanın yaşayış səviyyəsini qaldırmaq üçün məcburi həmrəylik haqqı ödəyirlər. Lakin Dortmund bələdiyyə başçısı Ulrich Sierra bildirir ki, əhaliyə onların niyə hələ də vergi ödədiklərini izah edə bilmir. Qərbdəki icmalar şərqdəkilərə yardım etmək üçün borc pul götürməli olurlar. Bu məntiqə sığmır. Biz yaşayış səviyyəsi artıq yaxşı olan şərqə kömək etmək üçün borc yığırıq. Bu ayın əvvəli Almaniya kansleri Angela Merkel Qərbin birləşmək üçün etdiyi yardımı alqışlayıb. Qərbi Almaniya ştatlarının köməkliyi ilə biz onlara yetişə bildik. Bugün bizim artıq vaxtında Helmut Kohl'un söz verdiyi kimi çiçəklənən mənzərəmiz var. Son geosiyasi irəliləyişlər iqtisadiyyatla bağlı narahatlıqlara yol açıb. Ukraynada Moskvanın dəstəklədiyi separatçı üsyançılar Almaniya, ABŞ və digər qərb dövlətlərini rusiyalı fərdlərə və bizneslərə qarşı sanksiyalar tətbiq etməyə vadar edib. Rusiya idxalı qadağan edərək cavab verib. Alman Ticarət və Sənaye Palatası Asosiasiyasının baş iqtisadçısı Volker Treyer Rusiya ixracatda 20% azalma gözləyir. Especially in East Germany we have several SME. Xüsusilə də Şərqi Almaniyada Rusiya və Ukrayna ilə biznes qurmağa çalışan bir neçə kiçik və orta sənaye şirkətləri var. Ona görə də onlar zərər çəkirlər. Lakin heç kəs təzminatdan danışmır. Bu siyasi qərar olsa da yük bizneslərin üzərinə düşür. But the burden is on the business. Treyer bildirir ki, Almaniyanın məşhur mühəndislik və mexaniki avadanlıq sektoru böyük zərər çəkir. Bu sektor üçün Rusiya dünyada 4-cü ən vacib bazardır. Pisləşən şərq-qərb əlaqələri Almaniyaya digər Avropa bölgələrindən daha çox təsir göstərəcək. Lakin təhlilçilər həmçinin bildirirlər ki, inkişaf etməkdə olan iqtisadiyyatlarda və Avrozonada azalan inkişaf Avropa Birliyinin iqtisadi inkişafının mühərriyi olan Alman iqtisadiyyatına maneə törədir. Vaşinqtondan Əzizə Göyzadə, Amerikanın səsi.